Lütfüzadə kimdir? Bizim Lütfüzadə kimi tanıdığımız Lütfəli Rəhimov oğlu Ələsgəzadə 1921-ci il fevralın 4-də Bakı şəhrindən anadan olmuşdur. Tehran Universitetinin elektrik mühəndisliyi ixtisası üzrə 1944-cü ildə bitirmişdir. 1959-cu ilə qədər Amerika Birləşmiş Ştatlarında Massachusetts Texnologiya Universitetində və Columbia Universitetlərində magistr, doktorluq elmi dərəcəsi almış, professor kimi fəaliyyət göstərmişdir. 1959-cu ildən Berkeley Universitetində professor, 1963-cü ildən isə Elektrik Mühəndisliyi və Kompüter Elmləri Kafedrasının rəhbərliyi işləmişdir. Son vaxtlarında ömürlük professor və Soft Computing İnstitutu direktorluğu kimi fəaliyyət göstərmişdir. 5 fundamental elmi nəzəriyyə təklif etmişdir. Amerika Birləşmiş Ştatlarının Berkeley şəhərində İnformasiya Texnologiyaları üzrə zəte institut yaradılmışdır. Elmizə çevirmək mi təyinən Şəddəc diskret və rəqəmli idarəetmə, informasiya və kommunikasiya sistemlərinin yaradılmasının əsasını qoymuş bir elmi nəzəriyyədir. Məşhur vəziyyətlər fəzası, dinamik sistemlərin idarə olunma və müşahidə olunma nəzəriyyələri müasir idarəetmə elminin əsasını təşkil edir. Amerika Birləşmiş Ştatlarının Milli Kosmik Tədqiqatlar Mərkəzi, yəni NASA bu nəzəriyyələr əsasında idarəetmə sistemlərini tədqiq edir, layihələndirir və tətbiq edir. Ən güclü nəzəriyyəsi qeyri-səlis məntiq nəzəriyəsidir. Bu nəzəriyyə riyaziatnın əsası olan ikili çoxluq anlayışını yeni ifadə vermişdir. Elmə qeyri-səlis çoxluq məntiq ölçüsünün daxil edilməsi təbiətdə və cəmiyyətdə gedən proseslərin qeyri-müəyyənliyini daha adekvat vəziyyətə almağa imkan yarandırır. Akademik dairələrdə professor Lütfüzadənin işi mübahisəli sayılır və hətta rişxəndlərə də tox gəlirdi. Oqişmanovun işinin başqa riyazi sahələrə sorğu-suala çəkməsi və yeni nəzəriyyənin terminologiyası ilə bağlı idi. New York Times qəzetinin mərhumə həsr olunmuş məqalələrində deyilir. Məqalədə Lütfüzadənin arayışdırmalarının təsirindən bəhs olunur. Belə ki, Google Scholar saytına əsasən, Zadənin 1965-ci ildə nəşr etdiyi qeyri-səlis çoxluq nəzəriyyəsi 90 minlərdən artıq elmi əsərdə iktibas olunub və riyazi konsept Ciya elektron cihazlarda tutmuş hava proqnozuna dair müxtəlif sahələrdə istifadə olunur. Yumeq Universitetində professor Timothy Ross deyir ki, nəzəriyyə düdurları qeyri-müəyyən və dəyiq olmayan informasiya kütləsinə əsaslanır. Almaniyanın Jenova Universitetinin professor Rudolf Senn isə bu nəzəriyyə və riyaziyyat arasında bir körpü idi deyirdi. Soft computing nəzəriyyəsi, qeyri-səlismantik, süni nevro şəbəkələri, genetik alqoritmlər, xaos nəzəriyyəsi və ehtimal nəzəri çıxarma paradigmlərinin intellektual kombinasiyaları mən özündə əks etdirərək yeni texnologiyanın əsasını təşkil edir. Soft computing nəzəriyyəsi çox böyük bir mövzu olduğundan, hazırda sizə çətin gələ bilər. Gələcək görüşlərdə və məhbər və təfsizə dəqiq məlumatlar verəcəm. Sözlə işləyən kompüterlər loqik əsasında işləyən kompüterlərdə informasiyanın qrammatikası kimi sözlər, cümlələr istifadə olunur. Bu tip kompüterlər təxmini məntiqin nə, nəticə çıxarma qabiliyyətinə malik olan və təəssürat əsasında informasiyanı işləyə bilən insan beyininin daha adekvat texniki modelidir. Təəssürat nəzəriyyəsi dəqiq ölçmə aparır apartmandan ətraf aləm haqqında tez və dolğun informasiya almaq üsullarını verir. Bu nəzəriyyənin məqsədi insanda mövcud olan oxşar süyny təsərrüfat sistemini yaratmağı, prinsip və üsullarını verməkdir. Qeyri-səlis mantiqi idarəetmə və koink sahələrində 44 beynəlxalq jurnalın elmi direktoru və redaksiya heyətinin üzvüdür. Dünya əsərlərinə ən çox istinad edilən alim sayılır. Təkcə 1990-cı illərdə onun əsərlərinə 36 minlərdən çox istinad edilmişdir. Bir çox xarici ölkə akademiyalarının üzvüdür. Çoxlu sayda mötəbər cəmiyyətlərin və fondların mükafatlarına layiq görülmüş, medallarla təltif olunmuşdur. Onlar xarici dövlət və ictimai təşkilatların fəxri doktorudur. Hələskərzadə 2001-ci il mayın 16-sında Azərbaycan fəxri üzvü seçilmişdir. Lütfüzadənin Stella və Norma adlı kövləndilər. Lütfüzadə 6 sentyabr 2017-ci ildə 96 yaşında vəfat etmişdir. Mən sizlərdən biriyəm. Bu gün sizə Azərbaycanın fəxri akademik Lütfüzadə barəsində məlumat verdim. Onun elmi layihələri bu arasındə gələcək görüşlərdə daha açıq danışacaq. BMW-ni və takip etməyi unutmayın. Gələcək görüşlərdə